Salam dəyərli Yusif Əmlak izləyiciləri, sizləri Ramanın Şoş şəhərcindən plastik boru zavodun yaxınlığından salamlayıram. Sizə bax beləncə qəşəng, dəbdəbəli bir ev təqdim edirəm sizlərə. Həyət evimiz 1,7 sot torpaq sahəsinin içində inşa edilibdir. 3 otaqdan ibarətdir. Şəxsi istifadəsi üçün tikilmiş evdir. Evimiz tam hazır vəziyyətdədir. Bax, nəzərinizə çatdırım ki, dəyərli izləyicilər, burada həyətimizdə bir dənə bir 15-20 kvadrat olar obyektimiz var. Evimiz kürsülü evdir. 7 daşın üzərində inşa edilib. Rayon evlərinə oxşayır dəyərli izləyicilər. Bax, gördüyünüz kimi orada söhbət kaşıdır. Onun aşağısı da 10 tonluq su çənidir. Buyurun, mən sizin evin daxili ilə sizləri tanış eləyim. Evimizə daxil olanda koridor sistemidir. Evimizin sağında girişdə hamam otağımız var. Bax, beləncə hazır vəziyyətdədir. İstilik sistemi ceyran peçidir. Xəttlər çəkilib. Evimiz tam hazır, ideal vəziyyətdədir. Bax, 2 pəncərəsi var. Bura bizim TV stendimizin yeri. Bax, beləncə hazır vəziyyətdədir. Yəni evi ev sahibinin özü usta olubdur. Yəni özü öz zövqü ilə keyfiyyətli işləyibdir. Yəni istədiyiniz ustanı da gətirib yoxlada bilərsiniz. Şəbəkə pəncərələri var, ağ qapıları var, bahalı ağ qapıları. Evimiz 3 otaqdan ibarətdir, dəyərli izləyicilər. Bax, bura gördüyünüz kimi bizim ikinci yataq otağımız. İkinci yataq otağımız hazır vəziyyətdədir. Bax, beləncə. Burada bizim üçüncü yataq otağımız, uşaq otağı da. Dəyərli izləyicilər, evdə nə əşya görürsünüzsə, hər biri qalacaq. Kondisionerdən, soyuducudan başqa. Paltar yanıdır, divandır, stol, stuldur. Əşya ilə birlikdə satılır, dəyərli izləyicilər, evimiz. Evimizin start qiyməti 92 min manatdır. Real alıcı olsa endirim evin sahibi tərəfindən yenə də olacaq. Kimə maraqlı olsa bizlə əlaqə saxlasın. Fikirləri şərh bölməsində mənim üçün önəmlidir. Fikirlərinizi qeyd eləyərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ olun.